11 Mart 2020-ci il tarixindən Mədəniyyət kanalında yayımlanan teledərslər mövcud vəziyyətlə əlaqədar buraxılmış dərslərin kompensasiyasına hesablanmışdı. Hər bir sinif üzrə teledərslərdə tədris olunan fənlər əvvəlcədən müəyyən olunmuş cədvələ əsasən efirdə yayımlanır. Teledərslərdə fən müəllimləri tərəfindən mövzu izah olunur və şagirdlərə müvafiq tapşırıqlar verilir. Teledərslərdə tədris olunan mövzular cari dövr üçün dərs planına uyğundur. Aprel ayından itibarən Virtual Eduaz portalında qeydiyyatdan keçmiş şagirdlər teledərslərdə əhatə olunmuş fənlərə uyğun mövzular üzrə tapşırıqlar yerinə yetirməklə öyrəndiklərini yoxlamaq imkanı əldə etmişdi. Virtual Eduaz portalının yeni funksiyası həm də müəllimlərə öz şagirdləri üçün virtual dərslər keçmək imkanı verir. Qeydiyyat zamanı şagird və müəllimlər avtomatik olaraq öz məktəb və siniflərinə yerləşdirilir. Virtual dərslə teledərs arasında əlaqəni təmin etmək vacibdir. Azərbaycan bölməsinin teledərs cədvəlindəki ingilis dili, Azərbaycan tarixi, musiqi, təsviri, incəsənət dərslərini rus bölməsində təhsil alan şagirdlərin izləməsi uyğun sayılır. Bu yolla həmin şagirdlər həm eyni məzmunu öyrənər, həm də Azərbaycan dilini daha dərindən mənimsəyər. Həftənin şənbə günlərində yayımlanan dərsdən sonra proqramı, məktəbdən kənar fəaliyyət, kiçik yaşlı uşaqların erkən inkişafını istiqamətlənmiş məşğələlər, həmçinin valideynlər üçün faydalı rubrikalar təklif edir. Müəllimlər, məktəb rəhbərliyi və şagirdlərə aşağıda qeyd edilən məqamlara diqqət yetirmək tövsiyə olunur. Müəllimlərin diqqət etməsi vacib olan məqamlar. Virtual dərslərinizdə lüzumsuz təkrara yol verməmək üçün tədris edəcəyiniz mövzu üzrə teledərsi əvvəlcədən izləyin. Bu dərslərin şagirdlər tərəfindən izlənilməsini təmin edin. Teledərslərdə izahı verilmiş mövzunu öz virtual dərsinizdə genişləndirə, dərinləşdirə bilərsiniz. Şagirdlərdə həmin mövzu ətrafında yaranmış sualları cavablandırmağa vaxt ayırın. Teledərslərdə verilmiş tapşırıqların şagirdlər tərəfindən necə yerinə yetirildiyinə diqqət edin. Hər həftə sonunda Virtual Eduaz portalında yerləşdirilmiş qapalı tipli sualların cavablandırılmasına təşviq edin. Başqa sözlə, teledərslərdə tədris olunan proqramdan uzaqlaşmayın. Virtual Eduaz portalının imkanlarından istifadə edərək dərsinizi daha səmərəli etməyə çalışın. Unutmayın ki, tətbiq etdiyiniz üsullar öyrənməni asanlaşdırmağa və dərinləşdirməyə xidmət etməlidir. Faydasız effektlərə vaxt və enerji sərf etməyin. Şagirdlərə əlavə tapşırıqlar verməyə alüdə olmayın. Dərslikdəki tapşırıqlar və Virtual Eduaz portalındakı qapalı suallar öyrənməni möhkəmləndirmək üçün kifayətdir. Virtual dərslərinizdə Təhsil Nazirliyi tərəfindən təklif edilən tədris planına maksimal şəkildə əməl edin. Hər fən üzrə həftəlik saatların minimal və maksimal normalarına diqqət yetirin. Burada teledərslərin yayım vaxtı ilə virtual dərsin üst-üstə düşməməsinə diqqət edin. Bir virtual dərs üçün 30 dəqiqə nəzərdə tutun. Bu müddət dolğun qarşılıqlı əlaqə üçün kifayət etməyə bilər. Lakin unutmayın ki, kompüter qarşısında daha çox vaxt şagirdlərin sağlamlığına ziyandır. Şagirdlərdə müstəqil öyrənmə bacarıqları formalaşdırmağa xidmət edən tapşırıq və təlimatlar verin. Öyrənmənin yalnız akademik biliklərlə məhdudlaşdırılmadığını, müşahidə, söhbət, faktların toplanması və təhlili, səbəb-nəticə əlaqələrinin araşdırılması, sosial məsuliyyət aksiyalarında iştirakın güclü öyrənmə mənbəyi olduğunu vurğulayın. Şagirdlərin dərsdən kənar fəaliyyətinə müvafiq istiqamət verin. Ədəbiyyat siyahısı, kino və ya cizgi filmləri, musiqi, virtual muzey salonları və s. barədə məlumat verin. Dərsdən sonra proqramına baxmağa dəvət edin. Şagirdlərin diqqət etməsi lazım olan məqamlar. Əvvəlcədən teledərs cədvəli ilə tanış olun və sinifinizə uyğun dərslərə baxın. Teledərsi izləyərkən yaranan suallarınızı qeyd edin. Təklif edilən tapşırıqları yerinə yetirin. Yerinə yetirdiyiniz tapşırıqları bir gün sonra özünüz yenidən nəzərdən keçirin. Bu, sizdə özünü qiymətləndirmə bacarığı inkişaf etdirəcək, həm də mövzunun möhkəmləndirilməsinə xidmət edəcək. Sizdə yaranan sualları böyüklərlə, sinif yoldaşlarınızla, müəlliminizlə müzakirə edin. Əgər siz Virtual Eduaz portalında qeydiyyatdan keçmisinizsə, aşağıdakı məqamlara da diqqət yetirin. Əvvəlcədən virtual dərsinizin cədvəli ilə tanış olun və dərslərdə iştirak edin. Virtual Eduaz portalında müvafiq fənlər üzrə tapşırıqları yerinə yetirin. Virtual Eduaz portalında sizin üçün təklif olunan müxtəlif müsabiqələrdə fəal iştirak edin. Məktəb direktorlarının, müavinlərinin və sinif rəhbərlərinin diqqət etməsi lazım olan məqamlar. Müəllimlər və şagirdlər üçün yuxarıda qeyd edilən məsələlərin icra vəziyyəti ilə tanış olun. Yaranan problemlərin həllinə imkan daxilində kömək edin.
Məktəbinizin hər bir sinifi üçün virtual dərs cədvəli hazırlayın və dərslərin keçirilməsinə nəzarət edin. Hər hansı sinifdə müəllimlərin qeydiyyatdan keçməsi mümkün olmadığı zaman, həmin sinifdəki şagirdlərin digər müəllimlərin dərslərində iştirakını təmin edin. Hər hansı problem yaranarsa, bunu üst quruma bildirin. Daha çox şagird və müəllimin sistemdə qeydiyyatdan keçməsini və öyrənməsini təşviq edin.